Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Buraxılışını Ceyhun Səfər təqdim edir. ATV Xəbərin əsas buraxılışında xoş gördük sizi, hörmətli televiziya tamaşaçıları. Ekrandan kənara çəkilmirsiniz, çox maraqlı bir buraxılışımız var. Vaxt itirmədən anonslara nəzər yetirək. Prezident İlham Əliyev Abşeronda Palçıq Vulkanları Turizm Kompleksinin açılışında iştirak etdi. Ermənistan silahlı qüvvələrinin bölmələri Naxçıvan istiqamətində mövqələrimizi atəşə tutdu. Ordumuz cavab tədbirləri gördü. Azərbaycanda şəhid ailələrinin hüquqları artırılır. Milli Məclisdə bununla bağlı qanuna dəyişiklik layihəsi təqdim edildi. Bakıda 10 megapark salınacaq. Hansı ərazilərdə? Birazdan. Sabah ölkənin bütün məktəblərində son zəng çalınacaq. Rəqsimiz də hazırdır, valisimiz də, flaşmaq hamısı öz yerində. Yəni hər şey halı olacaq, onu bilirik. Nəzarət gücləndiriləcək. Təfərrüatları ATV Xəbərdən biləcəksiniz. Yay mövsümündə dondurmadan imtina etmək mümkün deyil. Bəzən bu istəyimiz xoşagəlməz hallara da səbəb ola bilər. Hansı dondurmalarda insan sağlamlığı üçün təhlükəli hesab edilən bakteriya aşkarlandı? Şirin məhsul haqqında acı faktlar birazdan. Böyük yeddilik ölkələrinin İtaliya samitinin ilk qərarı, Rusiyanın dondurulmuş aktivlərindən əldə olunmuş 50 milyard dollarlıq gəlirin Kiyevə borc verilməsi razılaşdırıldı. Hizbullah İsrailə Qəzzada müharibə başlayandan bəri ən böyük raket hücumunu həyata keçirdi. Futbol üzrə Azərbaycan millisinin yeni baş məşqçisi ictimaiyyətə təqdim edildi. Fernando Santos qarşısında qoyulan hədəfləri açıqladı. Prezident İlham Əliyev Abşeron rayonu ərazisində Palçıq Vulkanları Turizm Kompleksinin açılışında iştirak edib. Təbiətin unikal və maraqlı hadisəsi olan Palçıq vulkanları dünyanın bir çox ölkəsində mövcuddur. Dünyada Palçıq vulkanlarının sayına görə ilk pillədə qərarlaşan ölkəmiz bu gün həm də Palçıq vulkanlarının klassik inkişaf regionu kimi tanınır. Yer kürəsində 2000-dən çox Palçıq vulkanı mövcuddur ki, bunlardan da 350-dən çoxu Azərbaycanın şərqində, eləcə də Xəzər ekvatoriyasında yerləşir. Palçıq vulkanları diyarı kimi tanınan ölkəmizdə isə əsasən Abşeron yarımadası, Bakı ətrafı, adalar qrupu, Şamaxı və Qobustan ərazisində Palçıq vulkanları daha geniş yayılır. Turizm sektorunun inkişafının qarşıya qoyulan əsas prioritetlərdən biri olduğunu nəzərə alsaq, rahatlıqla qeyd edə bilərik ki, bugün bu sahədə aparılan islahatlar öz bəhrəsini verməkdə davam edir. Prezident İlham Əliyev Abşeron rayonunda inşa edilən Palçıq Vulkanları Turizm Kompleksinin açılışında iştirak etdi. Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev yeni inşa edilən kompleks barədə dövlətimizin başçısına məlumat verdi. Thank you.
Palçıq Vulkanları turizm kompleksi ümumi sahəsi 12 hektar olan ərazidə tikilib. Burada işçi heyətin fəaliyyəti üçün nəzərdə tutulmuş, sahəsi 237,8 kvadrat metr olan inzibati bina inşa olunub. Yaradılan yeni turizm infrastrukturu yerli əhali, xüsusilə ətraf ərazilərdə məskunlaşmış insanlar üçün 60-dan çox yeni iş yerlərinin açılmasına imkan verib. Kompleksdə 643 kvadrat metr sahəni əhatə edən Turizm İnformasiya Mərkəzi turistlərin məlumatlandırılması və istiqamətləndirilməsi üçün nəzərdə tutulub. Bu mərkəz sərgi zal və emalatxana hissələrindən ibarətdir. Mərkəzdə Palçıq vulkanlarının xüsusiyyətləri, təbii və müalicəvi özəllikləri haqqında maraqlı məlumatları əldə etmək, Palçıq vulkanının maketi ilə tanış olmaq mümkündür. Burada həmçinin Azərbaycanın hər yerindən toplanmış 80-ə yaxın nadir minerallar nümayiş etdirilir. Sərgidə mineral nümunələrinin adı, kimyəvi tərkibi və götürüldüyü yatağa dair məlumatlarla tanış olmaq mümkündür. Palçıq vulkanlarının səthə çıxardığı süxurlardan müxtəlif minerallar yaranır. Bunlar rəngarəng, fərqli struktur və quruluşa malik təbiət əsərlərdir. Ümumilikdə eksponatlar ziyarətçilərə yerin tərkibi, geoloji prosesləri, süxurların və mineralların əmələ gəlməsi haqqında məlumat verir. Emalatxanada isə duluzçuluq və neftdən rəsimlərin çəkilməsi üzrə masterklasslar təşkil ediləcək. Kompleks ərazisində 591 kvadrat metr sahədə 110 nəfərlik restoran da salınıb. Müasir dizayna malik restoranda möhtəşəm təbiət mənzərəsi fonunda ləzzətli təamların dadına baxmaq mümkündür. Prezident İlham Əliyevə məlumat verildi ki, Palçıq vulkanları turizm kompleksində Qılınc Palçıq vulkanını yaxından izləmək mümkündür. Bu vulkanlar bir sırada düzülmüş 8 sopqadan, yəni təpələrdən ibarətdir. Sopqa brekçiyası, yəni iri qurun çuxurları, böyük bir sahəni əhatə edərək şimal-şərqə qədər uzanan 2 zolaq əmələ gətirib. 20 hektar sahəyə yayılan brekçiyanın uzunluğu 300-500 metrdir. Bu zolaqların eni isə bəzi yerlərdə 50 metrə çatır. Ümumilikdə ölkəmizdəki vulkanların 60%-i aktiv sayılsa da, elmi mənbələrdə Qılınc vulkanının güclü püskürmələri barədə məlumata rast gəlinir. Kompleks ərazisində turistlərin vulkanları izləməsi üçün uzunluğu 320 metr olan piyada yolu çəkilir. Ərazidə sahəsi 235 kvadrat metr olan panoramlı müşahidə nöqtəsi və bar meydançası da salınır. Həmin meydançaya qalxmaqla, hündürlükdə ətrafdakı Palçıq vulkanlarını seyr etmək, maraqlı vaxt keçirmək mümkündür. Kompleksin təbiət tarixi sərgizalı 632 kvadrat metr sahəni əhatə edir. Burada eksponat qismində vəhşi heyvanlar və həşəratların qalıqları, skeletlərinin nümayişi həyata keçirilir. Sərgidə nümayiş etdirilən bütün heyvan skeletləri və canlılar
orijinal eksponatlardır. Palçıq Vulkanları Turizm Kompleksinin nəzdində fəaliyyət göstərən təbiət tarixi sərgisi zalında nümayiş etdirilən eksponatlar Azərbaycan faunasının zənginliyini və biomüxtəlifliyini özündə əks etdirir. Təbiət tarixi sərgisi zalında Berberovlar ailəsinin 1970-ci illərdə Bakıda saxladığı Şir, King 2 və Puma'nın skeletləri, həmçinin vaxtilə Abşeron yarımadası ərazisində yaşamış və paleontoloji eksponat kimi bəzi orijinal skelet hissələri saxlanmaqla bərpa edilən Binəqədə Kərkədanının skeleti nümayiş etdirilir. Kvadrat metrə qədər sahəsi olan sərgi zalında Azərbaycan və dünya faunasına aid 98 heyvan skeleti, 870 müxtəlif növ qurdulmuş həşərat, formalin məhlulunda nümayiş etdirilən 57 canlı, bir sıra sürünən və suda quruda yaşayan heyvanlar, həmçinin paleontoloji eksponatlar nümayiş etdirilir. Kompleksdə həmçinin sahəsi 317,1 kvadrat metr olan kvadrasikl qarajı da inşa edilib. Kompleksdə əyləncəli vaxt keçirmək istəyən turistlər ekoloji cəhətdən təmiz nəqliyyat vasitəsi olan kvadrasikllarla bu çətin relyefli ərazidə tura qoşula biləcəklər. Bundan əlavə, Palçıq Vulkanları Turizm Kompleksinin ərazisində turistlərin rahat gediş-gəlişini təmin etmək üçün avtodayanacaq salınıb. Naxçıvan istiqamətində mövqələrimiz atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, iyunun 12-si saat 10:05-dən 17:50-yədə Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Şərur rayonunun Havuş, Ordubad rayonunun Nürgüt, Şahbuz rayonunun Güney Qışlaq yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrini bir neçə dəfə atıcı silahlardan atəşə tutub. Ordumuzun bölmələri tərəfindən cavab tədbirləri görülüb. Cəmiyyət din və dövlət arasında qalıb. Ermənistanda sular durulmur. Baqrat tərəfdarlardan küçə yürüşləri, polis-vətəndaş toqquşmaları bəzən parlament səviyyəsində dava-dalaşa qədər uzanır. Ermənistanda indi tragikomik vəziyyət yaranıb. Cəmiyyət seçim qarşısındadır. Seçim edərkən xilas yollarını da düşünməlidirlər. Dünyanın ilk xristiyan etnosu güya onlardır. Hər şey özlərinə çıxan ermənilər. İddiaları böyük olduğu qədər də gülməlidir. Elə böyük Ermənistan xülyası kimi. Dövlətçilik ənənələri olmayan cəmiyyətlərdə dinin vəd etdiyi, daha doğrusu dindarların öz məqsədləri üçün irəli sürdüyü xülyalar həmişə cazibədar olub. Vətən naminə tavuş deyərək küçələrə çıxarılan ermənilər də elə bu xülyaların arxasınca kör-körənə sürünməkdədirlər. İllərlə bu adamlara başa sala bilmədik. Nə də bir baş bilənlər olmadı ki, bu binavalara desin ki, özgə evində toy edənin vayı uzaqda deyil. İllərdir biz dedik, Qarabağ Azərbaycandır. Bu torpaqların daimi sakinləri var. Biz çox dedik, eşitmədilər. Sonrası isə məlumdur. İndi özgə atından düşüb bir-birləri ilə yumruqlaşan bu toplumun başçısı
onlara nəsə izah etmək istəyir. Bütün bu 10 illiklər ərzində Ermənistan hakimiyyətindən başqa heç kim Qarabağ ermənilərinin öz müqəddəratını təyin etmə məsələlərini nəzərdən keçirməyib. Bütün Ermənistan hakimiyyəti son 30 il ərzində öz maraqları naminə siyasi manipulyasiyalarda bu amildən istifadə ediblər. Tragikomik vəziyyətdir. İllərdir qan içən Köçəryan, Sarkisyan hakimiyyəti və onlara havadar olan kilsə tərəfindən iliyinə qədər zəhərlənən cəmiyyət indi yol ayrıcındadır. Bu ayrıcda biri onlara qan vəd edir, digəri səs bombası atır. Seçim qarşısındadılar. Amma hansı tərəfdə olmasından asılı olmayaraq, əvvəlcə çıxış yolu kimi reallığı qəbul etməlidirlər. Bu həm də xilas yoludur. Röya Qarabağlı, AzTV Xəbər. Regionda münaqişəyə, müharibəyə son qoyulsa da, Ermənistanın məsuliyyət məsələsi davam edir. Rəsmi İrəvan xalqımıza qarşı törətdiyi bütün cinayətləri, ölkəmizə vurduğu maddi və mənəvi zərərə görə üzr istəyib, ədalət qarşısında cavab verməlidir. Regionda davamlı sülhə nail olmaq üçün qonşu dövlətlərə qarşı ərazi iddialarına bir dəfəlik son qoymalıdır. Əks halda bu, Ermənistanın özünün sonunu gətirəcək. Bunu hər kəs bilməlidir və Ermənistan özü bunu etiraf etməlidir. Özü bizdən üzr istəməlidir. Ancaq bunu etməklə ola bilsin ki, indiki Ermənistan rəhbərliyi o vəhşilərin, vandalların, qan içənlərin günahlarını bir qədər yumuş ola bilər. Bunu etməsə, məncə Ermənistan özü heç vaxt ayağa dura bilməyəcək. Gərək bu faciəni, bu cinayəti, hərbi cinayətini tanısın. Ermənistan bilməlidir ki, Qarabağ məsələsinin siyasi və hərbi baxımla həll olunması rəsmi İrəvanı məsuliyyətdən qurtarmır. Ermənistanın işğal dövründə xalqımıza yaşatdığı faciələrə, soyqırımlara, insanlıq və bəşəriyyət əleyhinə törətdiyi qanlı cinayətlərə, terror aktlarına görə beynəlxalq hüququn tələbləri çərçivəsində cavabdehliyi var. Mənfur düşmən soyqırımı törədəndən sonra burada qanunsuz məskunlaşma da keçirmişdir. Bu da hərbi cinayət sayılır. Xocalının adını da dəyişdirməyə çalışmışlar. Hərbi cinayətkarın adına bunu elə bir ki, rəsmiləşdirməyə çalışırdılar. Artıq beynəlxalq aləm də Ermənistanın cinayətlərindən xəbərdardır. Dünya Qarabağ və Şərqi Zəngəzurda törədilən erməni vəhşiliklərini görür və bilir. Ona görə də Ermənistan əməllərini etiraf edib xalqımızdan üzr istəməli, Beynəlxalq Ədalət Məhkəməsi qarşısında bəşəri cinayətlərinə görə cavab verməli, ölkəmizə vurduğu maddi və mənəvi zərəri ödəməlidir. Çıraqovlar Ermənistana qarşı olan məhkəmə, Avropa İnsan Hüquqları Məhkəməsinin qərarıdır ki, burada birbaşa məhkəmə qərarı ilə göstərilir ki, Ermənistan Qarabağ ərazisində işğal illəri ərzində effektiv nəzarət malik olmuşdur. Yəni də burada baş verən bütün hər bir şey bu ölkənin məsuliyyətində idi. Beynəlxalq Ədalət Məhkəməsinin qərarlarına görə bir ölkənin digər dövlətin tarixi və mədəni abidələrinə, mülkiyyətinə, ekologiyasına vurduğu zərər də beynəlxalq cinayət məsuliyyəti yaradır. İlkin hesablamalara görə 30 illik işğal dövründə Ermənistan Azərbaycana milyardlarla dollar həcmində maddi ziyan vurub. Mənəvi ziyanın həcmi isə ölçüyə gəlmir. Müasir dövrdə keçmiş Yuqoslaviyadakı Srebrenitsa hadisələrinin ədalət mühakiməsinə çıxarılması, cinayətkarların cəzalandırılması Ermənistan üçün hüquqi presidentdir. Azərbaycan hökuməti 30 illik ədalətsizliyi qeydə alan çoxsaylı sübut və dəlillərə əsaslanan iddia sənədlərini Beynəlxalq Ədalət Məhkəməsinə təqdim edir. Xalqımıza və ölkəmizə qarşı bu cinayətləri törədənlərin beynəlxalq müstəvidə məsuliyyətə cəlb olunması istiqamətində zəruri addımlar atılır. Südayə Cahangirlə, Namiq Hüseynov, AzTV Xəbər. Azərbaycanda şəhid ailələrinin hüquqları artırılır. Milli Məclisdə bununla bağlı qanuna dəyişiklik layihəsi təqdim edildi. Müzik
Bir sıra sosial təminatlı yeniliklər var ki, bir qədər sonra anonsda gördüyünüz reportajı izləyəndə ətraflı məlumatımız olacaq. Odur ki, bizi izləməkdə davam edirsiniz. Biz isə tamam başqa bir mövzuda söhbətimizi davam etdiririk. Neokolonializm, iqtisadi ədalətsizlik, siyasi məhdudiyyətlər. Bütün bunlar bugün Bakı Təşəbbüs Qrupunun təşkilatçılığı ilə keçirilən panel sessiyada müzakirə olundu. Müzakirələrdə Azərbaycan və Keniyadan media nümayəndələri, eləcə də Yeni Kaledoniyalı siyasi aktivistlər də iştirak ediblər. Müstəmləkəçilik ənənəsi artıq əsrlərdir ki, bir sıra Avropa dövlətlərinin siyasətinin əsasını təşkil etsə də, müasir kolonializmin yaratdığı siyasi-iqtisadi böhranlar daha ciddi, daha faciəvidir. Götürək elə Yeni Kaledoniyanı. Əsrlərdir Fransanın tapdağı altında qalan bu sakit okean mirvarisi artıq Parisin dəmir caynağından xilas olmağa çalışır. Səbəblər çoxdur. Yeni Kaledoniyanın bütün təbii sərvətlərini Avropaya daşıyan Fransa yerli əhalinin qayğıları barəsində düşünmür. Kaledoniya nikel ehtiyatlarına görə dünyada dördüncü olsa da, xalq səfalət içində yaşayır. Fransa bizim ərazini talamaqla məşğuldur. Metropol Fransa ilə Kaledoniya arasında ciddi gəlir uçurumu var. Ekoloji problemlər çox ciddidir. Sahil ərazilər eroziya uğrayıb. Yerli xalqın su hövzələrinə və məkələrə çıxışı məhduddur. Fransa bizim vətənimizdə böyük hərbi kontingent yaradaraq yerli xalqa psixoloji baskı eləyir. Hazırda Kaledoniyada siyasi partiyaların fəaliyyəti məhdudlaşdırılıb. Aeroport işləmədiyi üçün dünyaya çıxış Dünyaya çıxışları çoxdan bağlıdır. Yerli əhalinin haqq səsi dünya ictimaiyyətinə çatmasın deyə rəsmi Paris əlində olan bütün vasitələrdən istifadə edir. Elə bir sıra beynəlxalq təşkilatlar da bu məqsədə alət olurlar. BMT kolonializmi qadağan etsə də, dünyada kolonializm mövcuddur və biz bununla sona dək mübarizə aparacaq. Fransa yerli xalqları tanımır. Fransanın nəzərində biz mövcud deyilik. Buna görə də istəyimiz müstəqillikdir. Hegemon ölkələr müstəmləkəçiliyin olmadığını iddia edirlər. Xeyr, belə deyil. Biz müstəmləkəyik. BMT-nin bu cür qeyri-effektiv adımlarına niyə təəccüblənirik ki? 30 il ərzində Azərbaycan torpaqlarını işğal altında saxlayan Ermənistana qarşı yalnız 4 kağız parçası irəli sürən BMT niyə birdən-birə öz ən böyük sponsorlarının biri olan Fransaya güldən ağır söz desin ki? Qərəzlidir, əlbəttə qərəzlidir. Bu arada, bu yaxınlarda Avropa Parlament seçkiləri nəticələri bəlli oldu. İfrat saxçı siyasi partiyalar daha çox deputat yerlərinə sahib çıxdılar. Fransada da saxçı hərəkatının genişlənməsi tendensiyası müşahidə olunur. Görüş iştirakçılarına bununla bağlı verdiyimiz suala maraqlı cavab aldıq. Saxçılar bütün kiçik xalqlara yuxarıdan aşağı baxırlar. Yeni Kaledoniyanın Parisdən 17 min kilometr uzaqda yerləşməsi saxçıların bizi təzyiqi üçün maniyə deyil. Onlar miqrant böhranı və terrordan öz məqsədləri üçün istifadə edəcəklər. Bugün Fransada sağ və ya sol çox sayda siyasi lider var. Lakin onların heç biri fransız xalqının problemləri ilə məşğul olmur. Saxçılarla bağlı isə son dərəcə ehtiyatlı olmaq lazımdır. Bu tək bizə deyil, hər kəsə aiddir. Fransanın Yeni Kaledoniyada tətbiq etdiyi informasiya blokadasının yarılmasında və kanak xalqının haqq səsinin dünya ictimaiyyətinə çatdırılmasında Azərbaycan müstəsna rol oynayır. Və biz neokolonializmlə mübarizə siyasətini davam etdirəcəyik. Paris bəyənsə də, bəyənməsə də. Orxan Qayıbov, Vüqar Ələskərov, Zaur Dadaşov, ASTV Xəbər. Və buraxılışımızın bu yerində qoca qitəni əməlli başlı qarışdıran, gündəmindən düşməyən xəbərlərə biz də nəzər yetiririk. Avropa Parlamentinə seçkilərdə İfrat Saxçı Milli Birlik Partiyasının böyük fərqlə qələbə qazanması fonunda Fransada etirazlar davam edir. Parisin dırnaqarası demokratiyası artıq özünü göstərir. Nümayişlər zamanı insanlara qarşı növbəti dəfə polis zorakılığı tətbiq edilib. Minlərlə insan günlərdir Paris küçələrinə axışaraq ifrat saxçıların yüksəlişinə qarşı etiraz edir. Nümayişçilər siyasi faşizmi rədd etdiklərini ifadə edən şüarlar səsləndirirlər. Etirazçılar həmçinin iyunun 30-unda Fransada keçiriləcək yerli seçkilərdə ifrat saxçıların qələbəsinin qarşısını almağa çağırıblar. Polislə qarşı-qarşıya gələn insanlar əllərində xeyir yazılan plakatlar tutaraq Fransa xalqının oyanmasına çağırış ediblər. Daha sonra polislə etirazçılar arasında qarşı durma yaşanıb. Aksiya iştirakçıları növbəti polis zorakılığının qurbanı olublar. Jandarmlar nümayişi yatırmaq məqsədi ilə insanlara güc tətbiq edib, göz yaşardıcı qazdan istifadə edib.
Dilnavaz Məmmədova, Fərdə Abbasova, ATV Xəbər. Sabah ölkənin bütün məktəblərində son zəng çalınacaq. Rəqsimiz də hazırdır, valisimiz də, flaşmanın hamısı öz yerində. Yəni, hər şey əla olacaq, onu bilirik. Nəzarət gücləndiriləcək. Təfərrüatları ATV Xəbərdən biləcəksiniz. Bəli, sabah son zəngə çox ciddi hazırlıq gedir. Həm məktəblər tərəfindən 11-cilər buna həvəslə hazırlaşırlar, həm də təhlükəsizlik qüvvələri, çünki niyəsini bir qədər sonra biz sizinlə bölüşəcəyik. İtaliya Böyük Yetilik ölkələrinin 2 günlük samitinə ev sahibliyi edir. Zirvə görüşünün gündəliyində duran əsas məsələlər Ukrayna və yaxın şərqdəki müharibələrlə əlaqədardır. Ukrayna prezidenti Volodimir Zelenskinin də iştirak etdiyi toplantıda Rusiyanın dondurulmuş aktivlərindən əldə olunmuş 50 milyard dollarlıq gəlirin Kiyevə borc verilməsi razılaşdırılıb. Həmin vəsait Rusiya ilə müharibədə Ukrayna ordusunun silahlandırılmasına sərf olunacaq. Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zakharova bir qədər əvvəl bunun cinayət olduğunu ölkəsinin Avropa İttifaqına sərt cavab verəcəyini bildirib. Samit çərçivəsində həmçinin Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden ilə Ukraynalı həmkarı Volodimir Zelenski təhlükəsizlik sazişi imzalayacaqlar. Razılaşma ABŞ-nin uzunmüddətli perspektivdə Ukraynaya dəstək verməsini nəzərdə tutur. Böyük Britaniyanın baş naziri Rishi Sunak isə Ukraynaya 242 milyon funt sterling ayıracaq. Elan edəcək. Digər tərəfdən, samitin yekun bəyanatında İsrail-Fələstin münaqişəsinin iki dövlətli həllinə çağırış olacağı, eləcə də Qəzzada atəşkəslə bağlı Amerika Birləşmiş Ştatlarının irəli sürdüyü planın dəstəkləniciyi gözlənilir. NATO ülkeleri 2022-ci ildən bəri Ukraynaya 100 milyard dollara yaxın silah tədarük edib. Bunu Pentagonun rəhbəri Lloyd Austin Brüsseldə NATO üzv ölkələri müdafiə nazirlərinin görüşü çərçivəsində Kiyevə hərbi yardım üzrə təmas qrupunun iclasında deyib. Ukraynanın müdafiəsi təmas qrupunun iclasından əvvəl isə Austin ilə Ukraynanın müdafiə naziri Rustem Umerov arasında görüş olub. Qeyd edək ki, bu qrupun 2022-ci ilin aprel ayından bəri 23-cü iclasıdır. Amerika Birləşmiş Ştatları və Böyük Britaniya Ukraynanı terror aktları törətməyə təhrik edir. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zakharova brifingdə deyib. O bildirib ki, Rusiyaya qarşı geniş miqyaslı təxribat planlaşdırılır. Anglosakslar açıq şəkildə Kiyev rejimini vəhşi terror aktları törətməyə təhrik edirlər. Görünür, onlar üçün dağıntılar kifayət deyil. Kiyev rejimini daha çox Rusiyanın dərinliklərinə birbaşa zərblər indirməyə təşviq edirlər. Onlar indi Vaşinqtonda və Londonda geniş miqyaslı təxribat planlaşdırmağa başlayıblar. Hezbollah hərəkatı İsrailin hərbi obyektlərinə qarşı Qəzzada müharibə alovlanandan bu vaxta qədər ki, ən böyük hücumunu təşkil edib. Ərəb mediasının məlumatına görə Livanın cənubundan İsrailə 150-dən artıq raket, o cümlədən çox sayda zərbə dronu buraxılıb. 6 hərbi obyektə texniki sistemlərin vurulduğu, habelə Qolan yüksəkliklərində zirihli alayın qərargahının hədəfə alındığı bildirilir. Kütləvi raket və hava hücumundan sonra azı 15 bölgədə yanğınlar baş verib, xəsarət alanların olduğu bildirilir. Yay mövsümündə dondurmadan imtina etmək mümkün deyil. Bəzən bu istəyimiz xoşagəlməz hallara da səbəb ola bilər. Hansı dondurmalarda insan sağlamlığı üçün təhlükəli hesab edilən bakteriya aşkarlandı? Şirin məhsul haqqında acı faktlar birazdan. Yəqin ki, tamaşaçılarımızın arasında da dondurma xoşlamayan yoxdur, amma əməkdaşlarımız araşdırma zamanı dondurmaların içərisindən nələri tapıblar, bir qədər sonra sizinlə ətraflı izləyəcəyik. Buraxılışımızı davam etdiririk. Almaniyanın Bonn şəhərində BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyası müxtəlif ölkələrdən olan jurnalistlər üçün treyninglər təşkil edib. COP29-a hazırlıq çərçivəsində keçirilən seminarda BMT katibliyinin iqlim üzrə mütəxəssisləri məruzələrlə çıxış edirlər. Treyninglərdə Azərbaycan televiziyasının Almaniya üzrə müxbiri də iştirak edir. Hazırda o, bununla bağlı ətraflı məlumat vermək üçün Bonn-dan efirimizə birbaşa bağlanıb. Günay, eşidirik səni.
Ceyhun, bəli, Almaniyanın Bonn şəhərində BMT Nəqli üzrə Çərçivə Konvensiyasının təşkilatçılığı ilə müxtəlif ölkələrdən olan jurnalistlər üçün treninqlər təşkil olunub və Azərbaycandan olan jurnalistlər və elə mən də həmin treninqlərə qatılmışıq. COP29-a hazırlıq məqsədi ilə keçirilən treninqdə BMT katibliyinin iqlim üzrə mütəxəssisləri iqlim mövzusunda məruzələrlə çıxış eləyirlər. Treninqin təşkil olunmasında elə əsas məqsəd də iqlim mövzusunda jurnalistlərin təcrübələrini artırmaqdır. Müxtəlif dillərdə təşkil olunan treninqin ilk günündə BMT katibliyinin iqlim üzrə xarici əlaqələr katibi Deniz Popov iqlim üzrə danışıqların tarixi və indiki mərhələsi barədə ətraflı məlumat verdi. Ekologiya haqda necə maraqlı və effektli yazmaq olar? BMT iqlim konferanslarını işıqlandırarkən nəyi bilmək faydalı olar kimi mövzularda jurnalist və BMT-nin iqlim üzrə müşahidəçisi Angelina Davıdova çıxış elədi və ekologiya, iqlim məsələlərini sosial şəbəkələrdə işıqlandırmaq kimi mövzular da müzakirə olundu. Bundan əlavə treninq iştirakçıları BMT iqlim konferansı çərçivəsində keçirilən mətbuat konferanslarına da qatılırlar və orada bizim sual vermək imkanımız olur, çəkilişlər aparmaq imkanımız olur və onda deyim ki, jurnalistlərlə söhbət zamanı onlar səbirsizliklə gözləyirlər ki, COP29 Azərbaycanda başlasın və onlar Azərbaycana gəlmək üçün səbirsizlənirlər. Çox həvəslidirlər gəlib COP-u işıqlandırmaq üçün çox, belə deyim, səbirsizlənirlər. Belə, mənim çatdıracaqlarım bu qədər. Buyurun, söz sizdə. Günaya təşəkkür edirik. O, bizə Almaniyada jurnalistlər üçün təşkil edilən, eləcə də özünün də iştirak etdiyi treninqdən ətraflı məlumatları bizimlə bölüşdü. Qayğıya ehtiyacı olan ailələrin sosial müdafiəsinin gücləndirilməsi ilə bağlı tədbirlər davam etdirilir. Bundan sonra müharibə əlillərinin və şəhid ailələrinin bütün üzvləri mənzil növbəsində dayana biləcək. Məsələ şəhid adının əbədiləşdirilməsi və şəhid ailələrinə edilən güzəştlər haqqında qanuna təklif edilən dəyişiklikdə yer alıb. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin iclasında həmçinin əmək və məşğulluq alt sistemi barədə də ətraflı məlumat verilib. Məşğulluq fəaliyyəti rəqəmsallaşdırılacaq. Əmək və məşğulluq alt sistemi vasitəsilə rəqəmsallaşdırılacaq proseslər artırılır. Məsələ bir sıra mühüm sahələrlə bağlı qanun layihəsində öz əksini tapıb. Yalnız çox cüzi bir xüsusi sahələr var ki, onlarda məxfilik qorunmalıdır. O sahədə işçilər və işçilər arasında münasibətlər kağız daşıyıcısı üzərində olacaq. Ondan sonra qalan bütün münasibətlər elektron və rəqəmsal texnologiya üzərindən, sistem üzərindən həyata keçiriləcəkdir. Burada çox güman ki, bu qanun qəbul olunandan sonra geniş maarifləndirmə işinə ehtiyac olacaqdır, sosial roliklərə, sosial reklamlara. Əmək məcəlləsinə təklif edilən dəyişikliklərlə bağlı qeyd etmək istərdim ki, bu dəyişikliyin ana xəttini əmək və məşğul münasibətlərinin tamamilə elektronlaşması təşkil edir. Bu sayədə əsas addımlardan biri əmək müqaviləsi bildirişlərinin ləğv edilməsindən və işə götürənlə işçi arasında əmək müqaviləsinin elektron formatda bağlanmaq imkanının yaradılmasından ibarətdir. Qanun layihəsinə təklif edilən dəyişikliklər təkmilləşdirilən alt sistem işçi qüvvəsi balansı, işçi qüvvəsinə təklif və tələbin ehtimal olunan həcmi və bölüşdürülməsi barədə dəqiq göstəricilər əsasında təhlillərin aparılmasına imkan yaradacaq. Qanun layihəsi qəbul olunduqdan sonra əmək münasibətlərinin təkmilləşdirilməsi, əməyin təşkili, onun mühafizəsi, ödənilməsi, məşğulluq tədbirlərinin elektron qaydada birjası, yarmarkası, vakansiya bankı və s. məsələlər, sosial tərəfdaşlarla iş kimi məsələlər də sırf bu aspektdə öz həllini tapacaqdır. Şəhid adının əbədiləşdirilməsi və şəhid ailələrinə edilən güzəştlər haqqında qanuna təklif edilən dəyişikliklər də müzakirə olundu. Təklif edilən layihəyə görə mənzil növbəsi üçün uçota alınmış şəhid ailələrinin üzvü vəfat etdiyi, habelə yaşayış sahəsinə ehtiyacı olan şəxs qismində uçota alınmış şəxsə sonradan şəhid statusu verildiyi halda həmin uçot ləğv olunmayacaq. O da əlavə olundu ki, bu günə qədər Azərbaycanda 15 mindən çox şəhid ailəsi üzvü və Qarabağ 50 mənzillərlə təmin olunub. İl yarım ərzində isə bu kateqoriyadan olan bütün vətəndaşlarımız mənzillə təmin olunacaq. Müzakirəyə çıxarılan qanun layihəsi plenar iclasa tövsiyə edildi. Günay Bünyadzadə, Elçin Tağıyev, Röya Qarabağlı, ASTV Xəbər. Eşidəcəkləriniz də elə adı kimi adamı dondurur. Mövsümə uyğun olaraq hamı dondurma həvəskarına çevrilir. Nə qədər dadlı, diqqət çəkən olsa belə sağlamlığa təhlükəli tərəfləri də var. Bazarlarda təklif olunan 4 istehsalçıya məxsus 10 məhsulda ağlımıza gəlməyəcək qədər şirin dondurmanın acı həqiqəti üzə çıxıb.
ziyanlı bakteriyalar aşkarlanıb. Bəzən bahalı dondurma daha keyfiyyətli olur kimi düşüncəmiz də bizi asanlıqla aldada bilər. Əməkdaşlarımızın reportajını izləyək. Hal-hazırdakı dondurmaların tərkibləri hamısı buzdur. Demək olar ki, üzlərinə qaplama, nəsə şokolad, çiyələk sosları falan çəkilər, amma içini açdıqda, saxladıqda biraz əridən görürsünüz ki, buzdur hamısı, tərkib yəni buzdur. Amma marketlərdə satılan dondurmaların keyfiyyəti qoyulan məbləğlərlə eyni deyil. Bəzən qiymət də keyfiyyət arasında uyğunsuzluq olur. Bəzən keyfiyyət, qiymətlər daha çox yuxarı olur, amma keyfiyyət aşağı olur. Aldığımız malın keyfiyyətindən razı qalmırıq. Fərq eləməz bu, istər ithal məhsullarını, istər yerli istehsalda. Dondurma alanda ən çox sevdiyim dadlı olmasına fikir verirəm. Yəni, məsələn, daha çox şokoladlı ya da çiyələkli dondurmalar sevirəm. Məsələn, alırıq, sadəcə buz kimi olur, buz görüntüsü verir, yəni dondurma görüntüsü vermir. Aparılan yoxlamalar da onu deməyə əsas verir ki, sakinlər narazı olmaqda haqlıdırlar. Onu istehlak edəndə boğazda acılıq əmələ gəlməli deyil. İstehlakçılar zəng vururlar ki, boğazımızda acılıq əmələ gəldi. Bu deməkdir ki, onun tərkibinə standarta uyğun olmayan kəreyağ əvəzinə hansısa bitki yağları qarışdırılıbdır. Dondurmaların buraxılma tarixi ilə yaralıq müddət arasında məsafənin çox böyük olması. Bükülmüş dondurma alırsanız, əgər onu görür ki, etiket əzilibsə və uzaq ölkədən gətirilibsə xüsusən, bu demək ki, bu dondurma haradasa donu açılıbsa təzədən dondurulubdur. Artıq bir çirlənmiş dondurmadır. Belə dondurma almaq məsləhət görülmür. Bu şikayətlər səbəbindən adiyyəti qurumlar da iş başındadılar. Yay mövsümündə dondurmadan imtina etmək mümkün deyil. Hansı yaşda olmağımızdan asılı olmayaraq, yay gələn kimi bu qidaya xüsusi istək yaranır. Lakin bəzən bu istəyimiz xoşa gəlməz hallara da səbəb ola bilər. Elə aparılan monitorinqlər nəticəsində də dondurma bazarlarında nöqsanlar aşkarlanıb. Qida Təhlükəsizliyi Agentliyinin monitorinqləri nəticəsində 26 istehsalçıya məxsus 69 dondurmadan nümunə götürülüb. 4 istehsalçıya məxsus 10 məhsulda insan sağlamlığı üçün təhlükəli hesab edilən bakteriya aşkarlanıb. Yoxlama nəzarət tədbirləri zamanı 2 məhsulda isə etiket məlumatlarında uyğunsuzluqlar aşkarlanıb. Ümumilikdə keçirilmiş monitorinqlər çərçivəsində 43 dondurma məhsulunda ümumiyyətlə heç bir uyğunsuzluq aşkarlanmayıb. Hal-hazırda agentliyin müfəttişləri tərəfindən uyğunsuzluq aşkarlanmış dondurma emalı edən müəssisələrdə plandan kənar yoxlamalar həyata keçirilir. Eyni zamanda həmin məhsulların satış şəbəkələrindən geri çağırılması və məhv edilməsi ilə bağlı müvafiq qərarlar icra olunur. Mütəxəssislər bildirirlər ki, dondurmanın saxlanma şəraiti də vacib məsələdir. Dondurmanı digər qida məhsulları ilə bir yerdə saxlamaq olmaz. Bu məhsullar mütləq etiketində qeyd olunan temperaturda saxlanılmalıdır. Şahnun Qasımova, Novruz Kazımov, Səbinə Bayramova, ASTV Xəbər. Sabah onların günüdür. 11-cilərin, ölkənin bütün məktəblərində son zəng çalınacaq. Həyəcanları sonuncu zəngin sədası ilə məktəbdən ayrılıqlarına nə qədər məsuliyyətlə hazırlaşmaları öz yerində. Biz diqqəti başqa məsələyə yönətmək istərdik. Yaxşı məlumdur ki, hər il son zəng tədbirləri zamanı problemlər də yaşanır. Təhlükəsizlik tədbirlərinin gücləndirilməsinə zərurət yaranır. Təhsil məsələlərinin yerləşdiyi ərazilərdə nariyyat qruplarının sayı artırılacaq. Daxili İşlər Nazirliyi valideynləri və məzunları ictimai davranış qaydalarına ciddi əməl etməyə çağırıb. Rəqs edirlər. Müxtəlif formalı dekorlar düzəldirlər. 11 ildən xatirə qalsın deyə bir-birlərinə arzularını yazırlar. Onlarda gördüyünüz bu təlaşın səbəbi doğma məktəbləri ilə vidalaşmalardır. Sabah son zəng çalınacaq. 11 illik təhsil həyatı üçün son zəng. 11-cilər məktəbdən içəri son addımlarını atdıqlarının fərqində olaraq bu günə hazırlaşır. Bəlkə də elə buna görədir günün yadda qalan olmasına çalışmaqları. Təbii ki, biz də qarışıq duyğular içərisindəyik. 11 ildir ki, məktəbə qədəm qoyuruq və sinif yoldaşlarımızla artıq sabah son günümüzdür. Əlbəttə ki, imtihan nəticələrimizə bildiyimizə görə daha da həvəslə hazırlaşırıq. 11 illik xatirə qoyduğumuz məktəbdə 11 illik bütün
belə deyək, dalaşmağımız, gülməyimiz, deməyimiz hər bir yerdə olduğuna görə bu günləri xatirə olaraq yadda saxlamaqdan ötürü belə bir addım atırıq və addımı atdıqda istəyirik ki, bunlar daha yüksək səviyyəli olsun. Hazırıq, rəqsimiz də hazırdır, valisimiz də, flaşma, hamısı öz yerində. Yəni, hər şey əla olacaq, onu bilirik. Təbii hazırlıqlarla yanaşı məktəblərdə təhlükəsizlik qaydalarının gözlənilməsi də vacib məsələdir. Artıq Daxili İşlər Nazirliyinin çağırışı da var. Son zəng tədbirlərin təhlükəsiz şəraitdə keçirilməsi üçün polis əməkdaşları tərəfindən bütün zəruri tədbirlər görüləcək. Eləcə də tədbirlərin keçirildiyi təhsil müəssisələrinin yerləşdiyi ərazilərdə naryad qruplarının sayının artırılması, iştirakçıların təhlükəsizliyi, məzunların avtomobillərlə hərəkəti ilə bağlı ictimai qaydaya nəzarətin gücləndirilməsi nəzərdə tutulub. Həmçinin məzunlar ictimai davranış qaydalarına ciddi əməl etməyə çağırılır. Ən önəmlisi isə sürücülük hüququ olmayan məzunlara avtomobil verilməməsi tövsiyə edilir. Bütün bunlarla yanaşı süni sıxlığın yaranmaması üçün dayanma, durma və parklanma tədbirlərinə əməl etməyən şəxslər barəsində tədbirlər görüləcək. 051-511-1956 ASTV xəbərin qaynarı xəttidir. Qarşılaşdığınız hadisə, mövzu və təkliflərinizlə bağlı WhatsApp və Telegramdan bizə yaza bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Hörmətli tamaşaçılar, nəinki bizə yazırsınız, elə sosial şəbəkə hesablarında bizi izləməyi də unutmursunuz. Gəldik çatdıq buraxılışımızın sonuna. ATV Xəbərin növbəti buraxılışlarında görüşənədək. Özünüzə yaxşı baxın, salamat qalın.